Avropa İttifaqının binokullu diplomat keşfiyatçılarının bölgəyə gətirdikləri faydadan, daha doğrusu faydasızlıqdan danışacağıq. Hələ də missiyalarının nədən ibarət olduğu anlaşılmayan bu diplomat keşfiyatçılar niyə burada olduqlarının fərqindədirlər yəqin ki? Dert gələndə Batmandan gəlir deyirlər. Ermənistana gəldiyi kimi. Məsələ burasındadır ki, 44 günə darmadağın olan, 100 illiklər boyunca yaratdığı mif paramparça olan bu toplum başına gələnlərdən dərs almır. Yaxın və ən vacib olan qonşuları Azərbaycan və Türkiyə ilə dil tapmaq, yanlışlarını düzəltmək əvəzinə öz xalqının xoşbəxtliyini yenə də kənarda axtarmaqda davam edir. Düzdür, səslərinə səs verən tapılır, amma yaralarına kimsə məlhəm olur. Bax, bunu demək absurddur. Məsələn, bax, bu ölkədə olan Avropa müşahidə missiyası bunların dərdinə nə çarə olacaq ki? Uzağı binokulla Azərbaycan tərəfini izləyib, nələrsə qeyd edəcək. Ara yerdə Avropa dairələrinin ölkəmizlə münasibəti korlanıb və elə dövlət başçısı da Azərbaycan-Avropa İttifaqı münasibətlərində etimadsızlıq yaradan məsələlərdən biri kimi sərhəddə dırnaqarası Avropa müşahidəçilər missiyasının yerləşdirilməsi və müddətinin Azərbaycanın razılığı olmadan, məsləhətləşmədən uzadılmasının olduğunu deyib. O qeyd edib ki, missiya üzvlərinin davranışı necə deyərlər dırnaqarası binokl, diplomatiyası heç cür qəbul edilməz və hər hansı bir normal siyasi mədəniyyət standartlarından kənar idi. Biz Avropa İttifaqı ilə təmaslarda bu məsələni qaldıracağıq, deyə ölkə lideri əlavə edib. Avropa İttifaqının boş binokl diplomatiyası Cənubi Qafqazda ədalətsizliyə və dövlətlərarası münasibətlərdə fərqə xidmət edir və bugün açıq şəkildə Qərb imperializmi Azərbaycanla Ermənistan arasında fərq qoyaraq Ermənistanda öz başına missiyalar həyata keçirir. Azərbaycanla sərhəddə gəlib binokolla Azərbaycan tərəfə baxmaq, boylanmaq, burada nələrsə axtarmaq obyektivliyə əsla xidmət etmir və Avropa İttifaqı çox miskin bir mənzərə yaratmış olur. Görünən odur ki, uzun bir zamanda Avropa İttifaqının uzun müddətli yarım hərbi siyasi missiyası Azərbaycanla sərhəddə binokolla keşik çəkir. Üstəlik İrəvandakı qərb ölkələrinin səfirləri də az qala hər ay sərhəddən binokulla Azərbaycan tərəfini seyir etməkdən yorulmurlar. Səbəbsə bəllidir. Paşinyan iqtidarının davam edən siyasi oyunbazlığında rol almaq və yeni ordu qurmaq fürsətinə şərait yaratmaq. Əslində isə boşuna çabadır. Necə deyərlər, Azərbaycanın gücü əliyə də yetər, əlləzi də ötər. Bilmirlərsə uzağa yox, elə Bakının mərkəzindəki Qənimətlər Parkına baxa bilərlər. Binokulla daha aydın görünər.